Salam. Real TV-də unikal muzeylərdən biri olan Miniatür Kitab Muzeyinin yaradıcısı və təsisçisi, Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi Zərifə xanım Salahovanın profilidir. Zərifə xanım, xoş gördük profil layihəsində. Çox sağ olun. İlk dəfədir ki, görüşürük və bu unikal məkanda qeyd etdiyim kimi Miniatür Kitab Muzeyi. Zərifə xanım, maraqlıdır ki, belə bir muzeyi yaratmaq ideyası necə yarandı sizdə? Nə zaman yarandı? Hansı səbəblər var idi? 1995-ci ildə Qeydar Əli üçün birinci andının təqdimatı keçdi. Milli kitabxanada, xarici ədəbiyyat zalında, xarici neft şirkətləri tezədən remont eləmişdilər, tezə mebel. Mən orada 2000 kitab düzmüşdüm. Çıxışında dedim, Qeydar Əli Çəkə mənə yer versələr ya da bina, mən miniatür kitab muzeyi yaradaram, kitabları da şəhərə bağışlayaram. Kitablara baxanda deyir mənə ki, çox belə dəqiq baxır, deyir ki, Zərifə, bu kitablar hamısı sənkidir. Deyirəm, Qeydar Əli Çəkə burada 2000-dir, amma o vaxt məndə 4000 kitabım var idi. Kitablara baxanda onun çox xoşuna gəldi Fərxat və Şirin, Əlişər Navayının. Soruşdu, harada çap olunub, neçinci ildə, hansı dildə, hansı şəhərdə, hamısını dedim. Dedim, Qeydar Əli, sizin xoşunuza gəldi. Deyir, hə, deyirəm, bağışlayıram sizə. Qeydar Əli heç vaxt, heç kimdən heç nə götürmürdü. İkinci kitab Rerix, tanınmış rus rəssam, no, ömrü boyu Hindistanda yaşayıb, orada da rəhmətə gedib, o kitabı bağışladım. Sonra görəndə üçüncü kitabı, o Puşkinin, Yevgeniy Onegin, 1837-ci il, deyir, Zərifə, bu səndə harada? Deyirəm ki, Qeydar Əli, tarix bunu açmır. Xoşunuza gəldi, deyir, hə, deyirəm, bağışlayıram sizə, deyir ki, bəsdədə Zərifə iki dənə, dedim, Qeydar Əli, qoy, üç dənə olsun. Götürdü bu kitabı, sonra mən onu ilə yaxınlaşdım stendə, 10 cilddə Honecker. Göstərdim ona, dedim ki, Qeydar Əli, qədər yoxdur, kitablar qalıb. Qeydar Əli baxdı mənə, dedi, kitablar qalır. Bu tədbirdən sonra, siz görürsünüz də, o kitabı, bəli, bəli. Onun da avtografı. Bu tədbirdən sonra 5 ay keçdi, mən yazdım icra başçısına. Başladıq gezməyə, bu yer bununkidir, bu bununkidir, bu bununkidir, bu bununkidir. Bura çatanda ot, özümüz tikmişik, özümüz saxlayırıq, giriş də pulsuzdur. Ot, deyəndə ki, Qeydar Əli uzağa baxan şəxsiyyət idi, o mənim kolleksiyama belə qiymət verdi ki, ancaq bizim xalqımızın mədəniyyətinə yox, bu, dünya mədəniyyətinə layiqdir. Onu da təsdiq eləyir Guinness Rekordlar kitabı. Miniatür kitab deyirik. Tamaşaçılarımız üçün də maraqlı olar sizdən eşitmək. Bu kitabların özəlliyi nədir ümumiyyətlə? Bunlar, məsəl üçün, suvenir kimi deyək bunlara, ya bunlara başqa bir nümunə kimi? Bu, bilirsiniz, muzeyə qonaqlar gələndə başlayırlar, siz deyən ki, miniatür kitab nədir? Biri deyir ki, iskustva poliqrafiyi, biri deyir ki, kitabın nəşriyyəti. Amma bir qrup var idi xaricdən gələn, çox spor eləyirdilər. Biri də axırda dedi, rus dilində deyəm, çəm menşə format knigi, çəm vışı kultura qəsudarstı. Deməli, nə qarda kitabın formatı kiçikdir, onun mədəniyyəti yüksəkdir. Bəs bura gələn ziyarətçilər, insanlar, mənə maraqlıdır ki, həm yerlilər, yəni azərbaycanlılar gəlir, həm xaricilər gəlir. Belə bir statistika varmı sizdə? Biz jurnal aparırıq. Deməli, bir neçə il bundan qabaq Mikayel müəllim Cəfarov burada müdür olanda zəng vurur, deyir ki, Zərifə xanım, UNESCO-nun eksperti buradadır, istəyir gəlsin muzeyimizə, baxsın, bəlkə sizə nə isə məsləhət. Dedim, bacalısı gəlsin. Gəldilər, özləri baxdılar, sonra gəldi, durdu stolun yanında. Deyir ki, pəs bilet nə üçün satmırsınız? Pəs siz say aparırsınız. Göstərdik ona jurnalımızı.
Deməli, ay yazılıb, il yazılıb, tarix, böyüklər, rus dilində deyən vzroslı da, sonra tələbələr, məktəblilər, az yaşlı uşaqlar, xaricdə. Qeyd eləyirik, 1, 2, 5, nə qarda gəlir. Həftə qutarır, sayırıq. Ay qutarır, itok. Kvartal, 3 ay, yarım il, 1 il. Bütün jurnalı yoxladı, başını qaldırdı. Baxdı mənə, dedi, UNESCO gerek sizdən örgənsin. Vot, indi baxız da, 18-ci ildə bizim azərbaycanlılar, böyüklər, qadınlar, kişilər gəliblər 11.058 nəfər, xaricdər 59.758 nəfər. Bəs ölkələrin statistikası yoxdur sizdə? Daha çox hansı ölkələrdə maraq göstərdilər? Hamısı başlamış Cənubi Koreyadan, Yujnaya Koreya, Qutar, bilmirəm, Argentina ilə, hara ilə. Sərfə xan, bu muzeydə hal-hazırda neçə kitab saxlanılır təxminən? İndi o, burada, deməli, muzey açılanda 23 aprel, deməli, 23 aprel bütün dünyada UNESCO-nun xətti ilə qeyd olunur Beynəlxalq Kitab və Müəlliflər Günü kimi. Ona görə ki, 23 aprel 1616-cı ildə bir gündə rəhmətə gediblər Shakespeare Cervantes. Vot onun üçün. Vot mən açmışam 23 aprel. Vot indi sayız, 17 ildir muzeyi göstərir. Muzey açılanda burada 29 vitrin var idi. 3200 kitab nümayiş etdirirdi. İndi 39 vitrin var, 5750 kitab 83 ölkədə çap olunub, burada nümayiş etdirilir. Bu il Fərman Salmanov adına Rusiyadakı Surqutda hava limanını verdilər. Hətta bu cəmiyyətdə çox belə müsbət, xoş əhval-ruhiyyə ilə qarşılandı. Yəni, hər halda Azərbaycanlının adının orada verilməsi. Və digər tərəfdən də Fərman Salmanov orada böyük xidmətlər göstərib. Sizin bu kitabınız, bu kitab sizin təşəbbüsünüzlə, rəhbərliyinizlə çap olunub. Bu kitab da təbii ki, hansısa bir rolu oynadı bu məsələdə. Deməli, bir neçə ildir Nijni Vartov şəhərdən bir dənə azərbaycanlı yanvar-fevral ayında həmişə gəlirdi muzeyə, deyirdi ki, Zərfə xanım, təşkil eləyiz də sizin miniatür kitabların sərgisini Nijni Vartov şəhərdə. Vəbşəm, keçən il axırda razılıq verdim. Nijni Vartov şəhərin mərkəzi kitabxanadan mənə dəvətnamə gəlir. Xahiş edirlər ki, gələm. Mən yığdım 165 dənə miniatür kitablar, getdim ora. Onlar da əməlli başlı hazırlanmışdılar. Muzeyin bukleti onlarda var idi, internetə açıblar. Yaxşıca, deməli, orada kitabların açılışı oldu. Göstərdilər, telefilm göstərdilər, muzeylə bağlı, mənimlə oyan-buyan. Televizorda bir neçə dəfə göstəriblər. Orada yaşayan cəmaat çox böyük maraq göstərdi. Gündə gəlirdilər ki, o kitablara baxsınlar. Gözləyirdilər ki, mən orada olanda ki, mənə şəkil çəksinlər. Mən də bir gün dedim o kitabxananın müdürünə ki, pes mən istəyərdim gedəm o yerə ki, harda Fərman Salmanov birinci dəfə o nefti tapıb kəşf eləyib. Apardılar, o 100 kilometrdən çoxdur. Ora getdim, çox yaxşı orada düzəldiblər, hamısı, onun orada şəkili də var, yazıları da var. Vəbşim, qaydanda o jurnalist qadın ki, o filmi də hazırlamışdı muzeylə bağlı. Mən ona dedim ki, yığızda, qəzetlərdə nə yazıblar Fərman Salmanına? Elektronlu poçtayı göndərməyəm muzeymə. Bu qadın yığır materialları, göndərir. Mən başlayıram örgənməyə, görürəm. Deməli, Yunus jurnal çıxırdı Sovet vaxtında. 80-ci ildə, 1980-ci ildə 9 nömrəli jurnalda Fərman Salmanov özü danışıb
necə bu yolu gəlib ki, tapıb. Sən deməşkən? Mən sözün düzü həmişə elə bilirdim ki, bizim neftçilər, bilirsiniz də, vaxtlı sposob, samolyotla bir aylıq gedirdilər, işləyirdilər, sonra da qayda değişirdi. Mən elə bildim, o da belə də neftçi kimi gedib orayı tapıb. Azidə oxuya-oxuya, ikinci kursun tələbəsi birinci dəfə gedir ora praktikaya. Deməli, ikinci, üçüncü, dördüncü kurslarda. Uşaq o vaxt bilirdi ki, orada neft var. Bax, bunu özü hamısını, bu özü danışır. Qutaranda Azini o götürür Baybakova, Qosplanın sədrinə, bizim Bakılıya məktub yazır. Baybakov onu göndərir Kuzbasa. Başlayır Kuzbasda işləmək, no bilir ki, Kuzbasda kömürdən başqa heç bir şey yoxdur. Fikirləşir ki, necə burdan qaçsın Surquta. Belə olur ki, iki nəfər orada onu ilə işləyir. O vaxtlar ki, o tələbə olan vaxtı Surqutda, onlar orada tanış olmuşdular. Deməli, bunlar üç nəfərdilər. O üçün yığışır bir qrup. Orada böyük çay keçir, ob. Bu çayla gedirlər Surquta, orada başlayır neft axtarma. Hamısını yazır, axırda tapırlar, tapır bu nefti. Təsəvvür et ki, keçən ildə tapşırıq verəndə, orada olanda, onda hələn, Aeroportun adı-zadı çəkilmirdi. Hələ bu söhbət getmirdi ümumiyyətlə? Getmirdi. Deməli, ilin axırında söhbət gedir ki, səs verirlər o yan bu yan, seçdilər. Mən də onda yazdım bizim o diasporanın müdürünə Elşana. O, yanvar ayında gəlir bura, bax, bu il. Üç dənə kitab verirəm ona, gedir orada göstərir. Surqutda da deyir ki, pes Zərifə xanım istəyir gəlsin ki, bu aeroportla bağlı orada kitabın təqdimatını keçirsinlər. Təsəvvür ediniz ki, deməli, iyun ayının 14-də birinci samolyot gəlir Surqutdan Bakıya. Deməli, bizim azərbaycanlılar orada yaşayanlar ya, Elşan mənə qabaqcan zəng vurur ki, Zərifə xanım, samolyot gəlicək 14-də. Mən bilet zakaz eləyirəm. Aha, maraqlıdır. Uçuruk Surqutda, ayın 14-də, iyunun 14-də bu kitabın təqdimatı keçdi Surqutda. Deməli, orada Farman Salmanovun muzeyi var, muzey mərkəzi. Surqutda. Surqutda. Balaca belə taxtadan da, balaca orada yaşayıb, orada işləyib. O üçün o teritoriyanı əliyiblər, muzeyni, center, o vizdixotda ki, hansı ki gezirdi, hamısı orada durub. Bir il bundan qabaq Heydər Əliyevun fondu ilə, deməli, onlar maliyyə bıraxdılar. Bir dənə xarici skulptor onun büstünü ələdi, orada muzeyin mərkəzində, orada bu büst. Artıq var orada. Var. Aeroportun da müdürün mavini orada iştirak edirdi stüardesa ilə. Mən onlara kitab bağışladım, onlar da mənə hədiyə verdilər. Sonra orada çıxışlar. Deməli, 13 kitabxana var Surqutda. Hər kitabxanaya 2 dənə bu kitabdan bağışladı. Bu kitabla bağlı sizin cənab prezidentlə də görüşünüz olmuşdu bu günəvvəlində səhifləmirəmsə. Deməli, Novruz bayramında mən İçəri şəhərin Aqsaqqallar Şuranın üzvüyəm. O Nazirlər Kabinetinin sərəncamı ilə. Onlar, deməli, İçəri şəhərə girən kimi yaxınlaşdım. Mehriban xanıma bu kitabı Plaç Bakarabaxı bağışladım, bir dənə də başqa kitab. İlham Qeydarıça bu kitabı və bir də ikinci kitabı. Mənə belə gəlir ki, onlar da sonra ki, Putin bu 40 dənə, Rusiyada 40 aeroporta atları ki, veriblər, təsdiq eləyəndən sonra. Cənab prezidentimiz zəng vurdu ona minnətdarlığa. İki gün qalmışdı ki, mən Surquta uçam.
sərənc bu qəzetdə çap eləyirlər ki, cənab prezident zəng vurub Putinə minnətdarlığı bildirir. Mən o qəzetin də ежедневные новости götürdüm, kserks elədim, orada apardım, orada da onlara bağışladım. Sonra da ayın 17-sində iyunun Nijnivartovskda bu kitabın təqdimatı keçdi. Və söhbətimizdən əvvəl siz mənə bir burada göstərdiniz, məhz hədiyyə. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev və birinci vitse-prezident xanım Mehriban Əliyeva tərəfindən. Mən istəyərdim, məhz bu rəf haqqında bir balaca danışasınız. Zərifə xanım, bu hədiyyələr, bu hədiyyə kitabları. Deməli, mən 92-ci ildən Milli Olimpiya Komitəsinin icrakomun üzvüyəm. Deməli, mən birinci Basketbol Federasiyanın prezidentiyəm. Mən özüm basketbol oynamışam. 49-cu ildə mən qızlar komandanın kapitanın çempionu idim. 56-cı iləcən instruktora necə mən basketbol oynayırdım. Şəhərdə gedəndə oğlanlar bir-birini itəliyirdər, deyirlər, vot ana, piyatı növür. Çempion olaraq artıq. Mən sulaxaydım, əgər sol tərəflə gedirdim, dva açıqa ilə ştrafnoy. Onun birinci Basketbol Federasiyanın prezidenti mən idim. Məni seçdilər Milli Olimpiya Komitəsinin icrakomun üzvü. Bugünə qədər mən orada ən qocaman mənəm. Məndən başqa Alekper Mamedov da bizim tanınmış futbolist. Milli Olimpiya Komitəsinin 20 illikdə cənab prezident prezidentin fəxri diplomunu təqdim eləmişdi mənə və Alekper Mamedova. Deməli, 97-ci ildə ki, biz seçdik cənab prezidentimizi, Milli Olimpiya Komitənin prezidenti və birinci iclas keçirəndə 30 sentyabr 97-ci ildə İspalkomu yığanda. İspalkomda 17 nəfərdir. Mehriban xanım da o 17 nəfərdə də daxil olub. Mən ona bağışladım, bu mikro kitab, deməli, Olimpiya andı 3,5 millimetrə 7 dildə bağışladım. Orada mən balaca sərgi təşkil eləmişdim ki, idmanla, Olimpiya oyunlarla bağlı miniatür kitablar. İlham qədər doğrudan da təəccüblənmişdi. Bu 97-ci ildən bugünə qədər mən həmişə hədiyyələr bağışlayıram. 17-ci ildə mən bu iki kitabı, bu Pismina Rasulu Qamzatova 69-cu il Moskvada Maladaya Qvardiya nəşriyyətində cəmisi 1000 dənə bıraxıblar. SSR üçün 1000 dənə nədir? SSR, heç nə. Çox az. Bu da Puşkin, gördünüz, dəridən abloşkası, zəlatı içişliyini. Bu da 79-cu il, bu da 1000 dənədir. Çox az bir məqəmdir. Bu, unikal kitablardır. Bu iki kitabı mən Mehriban xanıma bağışladım. Bu, Krilovun basniyaları, Polnaya Sabraniya basin Krilova 1894-cü il illüstrasiya. Bağışladım. Təəccübləndilər, şəkil də çəkdi, qəzetlərdə var idi o şəkil. Bunlar çıxanda, tədbir qutarır da, çıxanda, qapılar bağlanır ki, bunlar rahat geçsinlər. Akası, bunlar çıxanda başlayıblar kitablara baxmağa, çağırıblar Çingiz Hüseynzadını, deyiblər ki, qaytar bu kitabları Zərifə xanıma, qoysun onları muzeydə, yazsın ki, bu prezidentin və birinci vitse-prezidentin muzeyə hədiyədir. Çox maraqlı bir addımdır, çox. Basus muzeyə nə qiymət verirlər. Deməli, keçən il, 18-ci il, yenə də axırda çıxmışam hədiyə ilə. Bunun mən şəkilini çəkmişdim. İlham qədər ki, göstərirəm ki, mən sizin tapşırığınızı yerə yetirdim. Amma bu kitablar əgər bir ekzemplərdə olsaydı fondumda, mən heç vaxt götürməzdim. Sonra İlham qədər ki, bağışladım. Prəşəlnəyə pismo Çe Gevara Fidelio Castro. Mən İlham Qeydarıçı buklet də aparmışdım. Dedim, bax, bu bukletdə Kuba səfirliyin
blankında mənə məktub var, yazılıb ki, Raul Castro mənə minnətdarlığını və salamlarını bu kitabla bağlı. Heydər Əliyevlə bağlı burada mən iki kitab, Azərbaycan və İngilis dillərində səhifləmə səhifə qarşısında... Heydər Əliyevin Neft Strategiyası. 90 illikdə buraxmışam, bu kitabların təqdimatı keçdi. Orada filmdə göstərdilər, Bıç Prezidentim, bu filmin konsultantı mənə və bu medalları da Moskvada orada təqdim olunmuşdu. Zərfə xanım, təşəkkür edirik maraqlı müsahibəyə görə. Həm Bakı, həm Miniatür Kitab Muzeyindən danışdıq, həm həmyerlimiz Fərman Salmanovun şərəfinə havalimanın adlandırılmasının tarixçəsini siz açdınız tamaşaçılara. Sizə təbii ki, can sağlığı və öz işinizdə bundan sonra da möhkəm uğurlar diləyirik. Təşəkkür edirik, minnətdarıq. Real TV-də Miniatür Kitab Muzeyinin yaradıcısı və təsisçisi Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi Zərifə Salahovanın profili idi. Sağ olun.